hani videonu atarsın, ders vereceksin. Ama diyen de ben de diyeyim ki, bayağı bir şey. Video atarsın. Ben sana müze sıçacağım. Ben video atarsan ders vermiyorsun. Neyse, devam edelim. Nereye harada kalmıştık? 1066'da dediği dünya tarihinde. Hastings. Hastings bölüşü hangisi devletin tarihine ait? Yaxşı, devam edin neyə? Gəldər 1066 tutdular. Şirvanın tutulması ilə nə oldu 1066? Azərbaycan işğalı. Bütün şəkildə işğal olundu. Aynen. Bu Azərbaycanın bütün şəkildə Səlcuqların tərkibinə qatılmasının Azərbaycana xeyri. Bəli. Ermənilər Türklərdən işğallardan azad olundu. Başqa. Başqa. Bəli, xan formalaşdı, Türk xalası. Formalaşdı, başqa. Ordu. İqtisadiyyat. İqtisadiyyat canlaşdı. Bir de o cümlə var. Türk xalqı. Şeyə başlayalım. Bəli, Cənubi Qafqazda əsas etnik amilə çevrilir. Neyse, təzədən qayıdırıq Alparslan dövrünü, ama Alparslan dövrünü biz önəmli başa düşürük. 71. O vaxta kimi idi Cənubi Qafqazda? Bizansı Türk torpağından. O vaxta kimi ayıb şey. Farslar idi. Farslar deyildi, ərəblər idi. Ərəblər, ərəblər, ərəblərdən əvvəl. Ərəblərdən əvvəl Farslar. Axtarın Farslar. Bizanslı. Səlcuqlardan Bizans. Şərqan da oldu. Həmşəlik, Türk, Torkal. Yaxşı. Cünətlədi. Alparslandan sonra kim gəldi? Məlikşah. Məlikşah. Dövlətin bir də demişdiyi nədir? Bir də Konya, Ankara. Konya, Ankara falan bunları tutduq. Səlcuqlar Bizansla mübarizə aparırlar, düzdür. Tarixdə Bizans nə vaxt yaranmışdı? Deməli, Roma parçalandı, yarandı. Nə vaxt süqut edir Bizans? 1453-də. Ay, seçim süqut uğradır Bizansı. Yəni, hansı dövlətdən doğru? Osmanlı. Osmanlı 2-ci Konstantin dövlətdir. Yaxşı, Bizansla başqa kimlər mübarizə aparır? Bilin nədir? Ərəblər, deməli, ərəb mübarizə aparıb. Ayla, başqa kim aparıb? Sasanilər. Bu, ərəblərlə Bizans arasında olan döyüş hansı idi? Yarmuq, yarmuq. 636. 636. Romalılar. Qərbi Hun. Qərbi Hun. Qərbi Hun. 451. 451. Katalan. Yox, mən də çaşdırdım. 451 Qərbi Roma İmperiyası. Qərbi Hun. 4, onda 434. 448. Bu aslan şey var. Hadi bir şey aslan balığı salır ki yok, 451 o değil. Ve aktarlar 434, bir de 447. yıllarda gelip Bizans'la mübarizə aparır. 434 müqavilə deyil. Hadi müqavilə deyil. Döyüş yok, döyüş değil. Yok yok, döyüş demir. Döyüş demir. 447. Sonra Ərəb Sasani dediği başka. Başka? Xəzərlərlə qohum olublar. Xəzərlə nicah diplomatiyası. Albaniya ilə müttəfiq. Neçənci ilə Cavanşir getmişdi? 654-də Cavanşir gedib Bizansa. Osmanlı'nın usulda dedi. Bir de Bizans kimlərin görüşünə məlumat. Kim? Aysu Zamanı. Aysu Zamanı var. 204. Neçəndi səhər görüşüdü bu? 3-cü ildə bəli, 1204-cü ildə. Yaxşı, 162-də də qovuldular Bizans. 1200-ə. Həzə niyə deyirsən? Özüm o problemə salmadan. Hayır, ən azını seyirdim də mən. İlim bilirdim, ama işə deyirdim. Yaxşı, yaxşı, yaxşı. Bizans, neyse. Nə deyirsən?
Sonra yazacak ki, mesela Selçuklulardan Osmanlı'nın okşarlığı, Bizans'ın mikrobu hali olanlar. Pes Avfarslan, Konstantinopolu mühasiriye alıp veya tutup, neyse. Selçuk ne vaxt sübut edildi? 11. asrın sonunda kimin yürüyüşüne məruz qaldılar? Birinci Səlim yürüşündə hansı dövlətləri yaratdılar şəhərdə? Edessa. Edessa. Güt. Güt. Tripoli. Tripoli. Bir də? Tripoli. Onlar aynı. Yox. Anan başlayır. Anan. Gəldi Səlcuqların son hökmdarı kimdir? Sən, Sultan Səncər. Səncər. Yeni yaranan torpaq mülkiyyət forması ucudur. Üçür vergidir. Əsas vergilər düşürün, üstünə düşürün. Xidmətə görə verilən başqa torpaq ən çox yəni ki, iqtada bunlarda var. Nəsə, Səlcuqların Azərbaycan gəlişi nədir? İndi bir sual düşər, yazarıq mı, yazarıq, yazmarıq mı da ki? Canlı sağ olsun. Valla. Neyse, geldi Mongollara. 1206'cı ildə İndi 13. əsrdə yaranan başqa hansı Osmanlı dövlət? Osmanlı. Osmanlı 1206 Dehli. 43'de kızıl ordu. 1843 kızıl ordu. Biri kaldı. Aa, biri kaldı. O 3. 13. əsr düşürür. Kızıl ordu da dedi. 1208 değil mi? Əlaçı. Onun qurultayı kim yaratdı bunun? Təbii ki, Çinci İskandər qəbul edir. Yaxşı, xorla yox. Paytaq qarılı. Ayrıca. Çinli şimali Çin ne vaxt tutub? 11-11. Peçini tutub yoxsa yox? Yox. Tutur. Bəs ayrıca peçini paytaq deməyəm kimdir? Xubilay. Xubilay Özbək o biri tərəfdədir. Cənubi Çinindir. Bəli, Peçin, paytaxt və Cənubi Çinin tutulması. Nəysə, Orxan, Mərkəz Asiyada vaxt tutub Çingiz? 1219-1221. Hansı dövlət idi orada? Rusun dünyası. Xarəzmşahlar. Bu Xarəzmşahlar Azərbaycan nə vaxt yürüş edir? Aysel. 1225-də. Bu Xarəzmşah Nərgiz Azərbaycana yürüş edəndə 1225-də. Azərbaycanda hansı dövlətlər var idi? Başqa? Bir də Marağada? Asurlar. Bunların məğlubiyyəti nə olur? Erdənizdən. Aha, neçənci ildə? 1225-də evlərini sügut. Bəs bu ikisi? Neçənci ildə? 1227-də asılı. Bəs asılı qurilər? O da 1227-də sügut edir. Bu Xarəzmşahı qarşı Azərbaycanda üsyan olub. Bəli, usta bəndər. Neçənci ildə? Usta bəndər. Vardaydı o? Gəncə. Yaxşı, təzdən qayıtdıq bura, Kalka döyüşü. 1223. Bəli, qalib gəldilər. Nəsə, sonra da Çingiz öldü göndərdik. Çingiz ölməmişdən əvvəl bu mağdurlar. O, onu da bu Bu mağdurlar Azərbaycana nə edirlər? Birinci yürüşləri nə vaxtdır? 2022. 1222. Məqsəd? Kəşfiyyat. Şimdi? Cəhəzəl. Yaxşı. Gözlərin uğru. Xədicə. Şey, buna Çingizin itləri deyilər. Yəni, vəhşiliklərini göstərməkdən üçün Çingizin itləri. Çoğalan çox süper göstərdi. Mongollar birinci yürüşlərində Xədicə iki şəhərinizdən xərac alırlar. Tuta bilmirlər yəni onları. Ay, nə qədər? Təbrizdən gəldi. Üçdə də hansından alıb?
3 dəfə səhvizdən alalım. 3 dəfə səhvizdən, gəncəbində bir dəfə. Gəncəbində dəfə qaracaqlar. Yaxşı, təmiz demişkən, təmiz ilk dəfə hansı dövlətin payitaxtı olur? Rəvvadiləri. 1042-də səhvizdən olur. 1042-də ən önəmsiz şeydir. Ən önəmsiz şeydir. Monotin hakimiyyətli şeydir. Yaxşı, bəs 1220-23-də Monqollar ilk yürüşə gələndə Təbriz hansı dövlətin payitaxtı idi öz canı? Eldənizlər. Bəs Aygün, Eldənizlərdə hakimiyyətdə kim idi? Atabəy Özbək. Özbək. Yaxşı, belə bir şey deyək, bu eyni şəkildə Xarəzmşahların yürüşə gələndəki dövlətdə Monqollar gələnə də aiddir. Amma Eldənizləri bilirik ki, Monqollar yox, ən çaşdırıcı suallardan biri Cəlaləddin. Cəlalilə hər şeyin sübut edir. Yazacaq A variantına çaşacaqsan, Cəlalilə o birisidir. Mülakilən sonra. Nəysə, bu heç. Amma yerdə qalan digər şəhərlərimizi tutub qarət edirlər də Maraqlıdır, Beylərdən. Amma var bu qarət edirlər. Bizdən ki, yandırma da. Sonra. Kimdən soruşaq? Aynen, Monqolların ikinci yürüşünə vaxtı idi. 1231-1239 məqsəd? Dərmənlik. Möhkəmlənmək. Nə vaxt başa çatırdı? Neyse. Hər an tutmadan başa çatırdı? Dərbəndik. Yaxşı, bəs Aynen, bu 1239-dan üçüncü yürüşünə vaxt başlayır? 1258. 56-da başlayır. 56-da. 39-da Dəvvalki Azərbaycan kimi idarə edib? Ali Mongol Xaqanının nəfəs alışını nə oldu? Dərs konusunda. Mən dərs sahibim. Mən də görmüşdüm. Yaxşı. Yağlı neydi? Oydu, mən də görmüşdüm. Yox. Asıl. Sən. Sən mi qaldın? Sən mi qaldın? Mənə soruşdur. Deyirəm, yarlıq nədir yarlıq? Deyirəm, əllər, əllərə. İcazə sənədi, icazə. Monqollarda icazə sənədi. Yaxşı, bəs... Baskat. O qızı orada istəyirəm, soruşam, amma yaxşı. Baskat nə idi? Vergi. Vergi. Ana yasa... Türk. Böyük yasa. Ölkəsə qanunlar. Yaxşı, anayasa nə vaxt qəbul edilir? 1924. Bəs bu 24-də qəbul edilən anayasa nə vaxt? 1960-cı ildə ki, çevrilişdə sonra edildi. 61 anayasası yaradıldı, o da 82-də olundu, yeni anayasa çıxdı. Yaxşı, yaxşı, kanısını sizə demişəm. Türkiyə Azərbaycan. Azərbaycan. Birinci kanısı 1921 ayda. Aha. İkinci kanısı 1932-də. Aha. Üçüncü kanısı 1928-də. Dördüncü 1995-1996-cı ili idi. Onda da Azərbaycanın televizörü deyildi. O, ikinci konstitusiya olan düzəlişdir. Bəs bu 95-dəki konstitusiya ana dinin Azərbaycanı kimin özgündə idi? Gedən o böyle. Yolamanı demirəm. Ana dinlə bağlamışdır. 12 dənə idi. Nə idi 12 dənə olan? İmam da, imam da. On deyirəm, on deyirəm. Yaxşı, yaxşı, 95-ci konstitusiyasına 3 dəfə referendum keçirdi. Hansı? Düzəlmiş. İlk referandum kimin prezidentliyidir? Heydər Əliyev prezidentliyidir. Nə, qayda təzə Monqollara. Monqollar dedik, Monqollar getdilər, oradan qayıtdılar. Sonra gəldi nəyə? Qızıl Orduya. Aysel, hansı bir payda dedilər biz gedirik? Qaraqorun. 1235. 1235. Kim gedirdi? Batı xan. Batı. Bəs Ay Orxan. Bəli. Bu Batı gedir. Gedir. İki dənə döyüş atası var. Atası Əhmətə gedir. Leqlisini sonra da... Leqlis və Moxat. 41-40. Bəs başqa Moxat nə var? 25-26. Aslan. Aslan. Kimidir hakimiyyətdə? Birinci Sultan Səlam. Sultan Səlam.
Yaxşı, Aycı, bu Mongolların, yox, Qızıl Ordunun paytaxtının şəhərləri olub. Saraybatı, saray. Saraybatı, saray gələcək. Ay, Özbək nə etmişdi Qızıl Ordunda? Deyilmi? İslamı dövlət demişdi. Aha. Türkləşmə. Türkləşmə prosesi başa çatır. Aynı, İslamı dövlət dini elan edən başqa bir ölkə. Ulaki. Qazan. Qazan. Bəs yeni din qəbul edən digər bir ölkədir. Xlodvik, bəli, xristiyanlığı qəbul edir. Xlodvik kim idi ki? Frank dövlətini yaradan. Mecenzəsi də yaradı. 5-ci 486-cı ildə Suastın döyüşündən. Suastın döyüşündən sonra. Gülə bir mən, yəni, bəyələdən, orta izləyəmək deyirəm ki, biraz zarifat edirsənsə, səbiyyəli zarifat edirəm. Mən deyirəm, mən eşidirəm. Bəs bu frankların nəcis qanunlar toplusu var idi, nəydi o? Salib qanunları. Franklar ailə ərəbləri nə vaxt məqlub edir? Hansı döyüşdə o? Poitiyə. Bəs Orxan, Orxan, başqa Poitiyə nə vaxt olub? 1356. O nə anəyik? Fransız İngilisə arasında İngiltərə Fransaya olan haqqın tələb edildi. Cüaz. Hansı müharibə? Həmən zarafatımın şeyini bilir. Bu Poitiyə dövüşü Franklarda hansı hökmdarın dövründədir? Franklarda ərəblərdə ərəblərdə əməllər. Franklarda Qarabağdan gəlir. Onsuz da bir dənə qarabağın şey vardı. Hani bir tane adam, bir tane hərbi islatı var da ki, haqqın yemeği. Hə, haqqın yemeği. Neyse, qaydaq Mongollara. Mongollar demişsən, harada qalmış. Neyse, Qızıl Ordu bağlıdır. Qızıl Ordu demişsən, Qızıl Ordu hansı dövlətin varlığına son qoyub, Nərgiz? Ulaq. Nərgiz. İmkan verirsən ki? Neçənci ildə? Aha, indi mənə lazım idi bu Hülaki. Bunlar sizə yazar Hülaki və Qızıl Ordu barəsində. Hülakilər vermişim də mən bunu. Qızıl Ordu orada şey qalır, mənim Yaxşı, onu şey edincə, mənə deyim görüm, ay Orxan, həmin o. 1136-da hansı dövlət yaranıb? 1136-da hansı dövlət yaranıb? Göz dəydi Orxanınıza. Mənə soşun deyim də. Yaxşı, yedək Orxanlı qarşı, yedək Orxanlı qarşı, yedək Orxanlı qarşı. Hə? Bəli. Hansı qədər yaranı 1136-da? 1136. Şəhələ, əyələ, 1136 demişdir. 1136. Hə, 1100. 1136, ata bəylə, 736 demişdir. Bizim orada arada qalan... İçəri təşkilər mövzuları, biz Şirvanşahlar var. Kəsranilər dediyinə bax gəldi hacı. 27. 1387. İlk nümayəndələri? Kimdən mübarizə aparır ki, Mönçür? Slavyanlar. Neyse, ondan sonra biz kimi görürük? Ondan əvvəl, Səlcuqlardan asılı olan. Yaxşı, Aysi, birinci Fərqiz 2066 Səlcuqdan asılıdır. Bəs birinci Fərqiz başqa nə iş görür? Həm Məlik titulunu qəbul edib. Başqa? Dərbəndi təmir edib. Dərbəndi yaxşı tutur, tutmur, asılı olur. Dərbəndi birləşdirir. Yaxşı. Bu arada ikinci mənçəhindən Afridun var, onlar buyuruq kənara. Gəlir əsas Aylin kimə? O şəxs ki, tutub elə asıdırdım. O şəxs ki, Səlcuqların 1066 asıllığına son qoyacaq Şirvanda. Kimdir o? Üçüncü mənçöv. Neçəncə ildə Səlcuq xəzinəsinə xərac göndərməyi dayandırır? Qudası. 1172. 12-ci əsrdə deyil. 1123-cü ildə
Çünkü oradan bunlar kimden gudaydılar? Gürcülerle. Bəli, gürcülerle gudaslar. Sana yedir, bu yaptı gələsirlər. Özcan en çok sevdiği göğüş. Aha. Hidgor. Hidgor. Hidgor geçen zil de oldu. 101. Netice? 122'den daha oldu. Neyse. Bu son boyda onlarla da dost oldu. Efendimizler ne vakti yarandı? 1136. Ne vakti yarandı? 1225. Hadice, Efendimizlerin olsa 3 paytaxtı olur. Aha. Hamedan ve Kadir'e. Nakçıvan'dan Hamedan'a kim çözüldü Rasim? Yaxşı, dayan. Yaxşı bir... Evdəniz yeni sülalənin əsasını qoyub, yeni dövlətin əsasını qoyub, qoyub. Yaxşı. Beşata bəy, titulu, 1160. Nə oldu? Sual. Yox, çox qəşən sual idi. Gələsən sual yazacaq ki, birinci sual açacaqsan A variantı. A variantı. Bəli, Şəmsəddin Evdəniz və Yusuf İbn Əbusacın fəaliyyətində oxşarlıq. A variantında, elə A variantının A variantına yazacaq ki, yeni sülalənin əsasının qoyulması və yaxud yeni dövlətin əsasının qoyulması səhvdir. Çünki Yusuf İbn Əbusac sülalənin əsasını qoyulur. Qoymayıb dövləti də yaratmayıb. Amma Vahid Azərbaycan yaratması klas sualda, yəni ki, səhviyyə. Neyse. Böyük Şəfə Bey titulu alıb, bəs bunlarla da İraq Səlçuq Sultanlığı ilə münasibətləri nətərdir? Deyəsin, mən telefonlarını sağda baxmış o günlə. Hə. Özcan oxuyur ağzım. Nədir? Özcan bilir. Dost olun. Kömək budur. Dost olun. Aralar yaxşıdır. Tabeyi değil mi? İraq'ın özünden aslı edir. Orada da aslı edir. Yaxşı, yaxşı. Təbrizi aslı bollardan alan kimdir bəs? Məhəmməd Cahan Pəhləvan. Xidmət müqamında hansı torpaq verir Eldənizlər? İqtidar verirlər təbii ki. Bəs kimin dövründə Nərgiz, Şirvanşahlar yenidən asıllığa düşür? Qızıl Arslan. Qızıl Arslanın. Sual var, Şəmsəddin Eldəniz və Qızıl Arslanın. Hansı Şirvan hökmdarı bunların köməyinə gəlmişdir? Axıstan. Birinci Axıstan. Çox qəşəng sualda Axıstan. Məsələn, keçən Axıstan düşüb, indi yəqin ki, bu il salmaz, amma İbrahim Dərbəndən gözləyir. Üçüncü mənçör salcılı, benim yəni. Ola bilər, ha? 1192-də nə oldu, Aylin? Bakıya xırdaq. Bakıya. Aa, mən deyə çox sürəyəm. Çünki Bakıda hələ... Səndə nə oldu? Kimlərdən mübarizə aparır? Atabəylərlə. Gürcülərlə, dördüncü dairələrlə. Gürcülərlə. Amma Eldənizlərdən də mübarizə aparır. Şey, Qızıl Arslan öləndən sonra. Amma o şey deməniz, son, onların son yürüşü olub Azərbaycana. Hə? Slavyanlarla. 1175. 75. Bəli. 1175. Neyse. Üçüncü Georgin var idi. Dördüncü David. David. Üçüncü Georgin. Dördüncü David. Yok, biz onlara kömək eləmişdik. Hakimiyyəti düzəltmək üçün. Sonra da onlar bizə 75-ci ildə Slavyanlarla mübarizədə kömək elədilər. Dərbənd səhvdən təmir elətdiribmi? Bəli. Yaxşı. Sazlərin oxşarlığıdır. Mədəniyyət. 12-ci əsr Azərbaycan memarlığından sizdən nəyi soruşacaqlar? Bir, Eldənizlərə aid olan mədəniyyət abidələri var. Bir də Şirvanşahlara. 12-ci əsr. Eldənizlərə aid olan Mömünə Fatır, sonra Yusuf İbn Küseyir, Darül Mülk, İrəvan var, İrəvan var. Üçün də məscidi. Hazır məscidi. Bir də məscidin nəyi olur? Türbəsi. Minarəsi. Qoşa minarə. Bunların indi... Yerlərini deyərsiniz onların. Naxçıvan. Hamısı var. Hamısı var.
Naxçıvan. Paytaxt çünki oralı. Bəli. Ona görə yazacaq ki sizə Naxçıvan memarlıq məktəbinin əsası deyəcəksiniz ki, bəli, 12-ci əsrdə. Memar Əcəmi deyir. Memar Əcəmi, bəli. O İbrahim Osman oğludur. Bu memar Əcəmidir, mühəndislər şeyxidir. Şirvanda da 4 dənə qala var. Birincisi Qız qalası. Qız qalası. Roman qalası. Yox, 13-14. Bayıl var ya. Bayıl 13-14'dür. Bakı qalası. 15'dir. Bir de Eşek Saray var idi. Güneşli qalası yok. Gülistan qalası var. Sonra birində mən gedib çəkiliş eləmişdim. Roman qalası. Ateş. Roman qalası. Roman qalası. Ramanı 13-14'dür. Ateşdən 17'dir. Sonra bir tane de kaldı Aksuçay sahilində. Bu burada öğretimdeydim. Neyse. Bu da olacak Şirvan memarlığı. 12. əsr memarlığı. Geldi Gülakilere. Çerçin çekin grup atarsın. 5. Mont. Yok, bu kısa şekilde. Ben onunla transkript vermişim. Transkript vermişim. Hülakil yarandı dediğinə bak. 1258. Ama ben sizlere son koyayım. Sizin mənimiz kim var? Paytaxta hara oldu hülakilərimiz? Maraha olması sacilərlə oxşarlı. Hülakü yeni dövlətin əsasını qoyub. Yeni sülalənin əsasını qoyub. Rəsafan çıxdı. Hülakülər sülaləsi. Mongollar Azərbaycan. Düşünməz çox təbiydi, yəni hər yox. Bəli, Marağa Rəsadxanası 1259. Coğrafiyası var bilir. Marağa Rəsadxanası. Bəs yaxşı, Orxan. Bu Yunakülərin ilk vaxtlar Azərbaycanda siyasəti necə idi? Deməli, oraya Mongol əyanlar. Əhali köç gördülər, özlərinə sosial həyat yaratmağa çalışırlar. Yəni bizim yerli fərdalarla araları nədir? Pisdir. Bəs Hülakülər ayla 100 il müddətində Azərbaycan uğrunda kimdən mübarizə aparırlar? Qızıl Ordu ilə. Qızıl Ordunun ilk yürüşünü biz kimin dövrünə götürəcəyik? Elə Hülakülər. 13-cü əsrin 60-cı illəri. Sonra Qızıl Ordu hökmdarı olmuşdu. O həqiqətən hökmdar idi. Başından ölüb. Bərçəxan, Bərçəxan dövründə. Bərçəxan. Mən nə deyəcəyəm? Ən o möhtəşəm Hülakü hökmdarı. Qazanlar. Qazanlar. Təbii ki, islahatların deyəsək. Rabitə. Rabitə. Torpaq, məhkəmə. Yarın qalan məhkəmə düzdə. Ticarət. Bir dənə? Dini. Dini sağlığına görə nə olur Xadicə? İslam dini qəbul edirlər. Ticarət sağlığına görə nə olur Vahisi? Vahid öncü çəkib. Pul sistemi. Məhkəmə sağlığına görə nə olur Orxan Hüseyin? Qazı. Qazılar. Neyinə mədiklər? Qazılar ədalətli olur. Ədalətli olmalı. Bir də 30 il söhbət. 30 il. 30 ildən sonra mülki itir. Getdi. Torpaq islahatının mahiyyəti. Boş torpaqlar istifadə olunan torpaqlar. Nə bayraq? Bayraq. Bir də 103-də. Torpaqdan köçüb gedə bilmək. İncü nə idi? Dövlət torpaqı. Sansiyonun torpaqı. Torpaq islahatının qısa məzmunu ki, dövlətə xidmət edənlərə iqtidar torpaqı verəcək. Bir də 103-cü ildə kəndlə torpaq açdı. Verir, doğum, yani insan keçə bilməz. Ayla, bəs vergi islahatında nədir? Vergi. Vergi. Yəni, qanunsuzluğun qarşısı alınsın. Qaydalarının. Şey, vergi 3 ildən bir dəyişirdir. 3 ildən bir vergi toplayanlar işir. İzana verir, burada da yanlar yerdir. Bir de çamaqdan olmazdı. Yaxşı. 3 fəlsatdan bir səhər edəm sən. Bəli, bəli, bəli. Doğru. Fəlsat mı elinizi? Fəlsat 20 ya 21 kilometrdir bir fəlsat. Ya yox, bir fəlsat 7 kilometrdir. Hə, 3 fəlsat 20-21. Nə qədər saldın? 15-13. 15-13, yaxşıdır. İndi, indi. Yox, hələ döyüşlərimiz də var da, bizim döyüşlər, müqavilə də kontrol. Ay, tövbə.
Sabah səhər-səhər beynimizin açıq vaxtında Sabah yalan gəlir. Vərəqlər A4-də qənaət edirik, dəftərimizdən vərəq çıxardacaq. Dərsimiz var. Bəli, 6-cı gündür. Saat 11-də. Saat 11-də. Yaxşı, bir dəqiqə. Qaldı bizim orada nəyimiz? Bekli, Moğol, çox çətin dərslərimiz, Qızıl Ordunun yarısı, bir də Teymur ilə. Bir dən Qızıl Ordunun son olaraq deyək, Özbəri dedik, Kulikova nə vaxt dedik? 1-2-3-4-də, Mamay Xantra. Bəli. Kimi Bu Tereklə Ubran'ın arasında Qızıl Ordu'ya nə olub? Tereklə Bundan hansı Osmanlı bir yerdə Azərbaycana gəlir? Kırım. Qalanlarda 4-cü İvan dövründə. Bəli, tabi edilib. Kırım bəs nə vaxt Rusiyanın asrı rəisə düşəcək? 16-cı əsrin birinci yarısında sübut edin, 3 dənə dövlət. Ağqoyunlar. 5 dənə. 1. 16-cı əsrin birinci yarısında 1. Ağqoyunlu nə vaxt sübut edib? 1500. 2. Qızıl Ordu 1502, sonra 1507 var idi, Teymurlar 1507, sonra Dehli var, 1526 Panipat, sonra bilsin biləcəksin, amma belə fikirləşən biraz gec biləcəksin. Almanya, yox, heç kim yoxdur. Yox, deyəcək. Ən asanda, yəni ki, hamının bildiyi, heç kim nəyi də bilməsə Azərbaycan tarixində onu bilir. Yaxşı, 1551-də o ikinci yazısıdır. Ağqoyunlu ilə Şirvanın varlığına kim son qoyub? Səfərdir, yarışaq. Ağqoyunluya kim son qoyub? İsmail. Birinci İsmail. Təhmasib o. Burada birinci Təhmasib. Dehliyə kim son qoyub? Dehliyə Əkbər. Hansı döyüş olur burada? Burada hansı döyüş olmuştur? Bu öz-özünə aradan çıxıb. Teymurdan kim son qoyur? Səbir. Şeybanilər. Səbir bunun 99 il əvvəl. 1500-cü ildə Şeybanilər. 1510-da gedirmişlər. Onda da Şeybanilər. 99-da da getdi. Nəysə, Dehlini kim yaratmışdı Aysel? Qütbəddin Aybək, Türk dövlətidir, Türk dövlətidir. Teymur nə vaxt Hindistana yürüş edib? 98. 98. Şəmsiyyə sülaləsi kimdən gəlmişdi? El tutmuşla. O islahatlar keçirən güclü hökmdarları kimdir? Əlaəddin Hilci. Aynən ki, oralara gələndə biraz şey edib, özünə fasilə verib. Dehli. Mongolların yürüşünə məruz qalıb. Bəli. 13-cü əsrdə. Yaxşı, başqa da ki, 14-cü əsrin ikinci yarısında son yazılıb ki. Mongollar, Yaponiya, 13-cü əsrdə. Yaponiyanın özünə eləmirlər, Şuşima adasını içməyin. Süsimi adası demişkən. Yaponiya. Yaxşı. Qafayın adası olsa çıxın. O müqavilə şərtləri pozulub.
Bəli, müqavilənin şərtləri söz soruşacağını yadınızdadır. Hə, sual yazılır ki, 14-cü əsrin ikinci yarısı Azərbaycan və Hindistan tarixi üçün oxşarlıqdır. Əmir Teymurun yürüyüşü. 13-cü əsrin oxşarlığıdır. Moğolların. Nəsə, Dehli sübut elədi, Moğolu kim yaratmışdır? Babur. Ən qüdrətli hökmdarlar üçün. Əkbər, sən həmlərlə Osmanlıların arasında. Əsil. Zəmindarlıq nə idi? Zəmindar... Türk sərsələrindən alınır, ya iqtisad salınmış. Onlara daha doğrusu verilirdi. Hansı dövlətdir? Hökmdarlıq zəmindar adlandırılır. Misirdə 1261. 1261-də. Geçen bir tane dövüş var. 1261'de Misir Hülaçı'ya galip gelir. Hülaçı'nın en büyük mağlubiyetidir. Sultan Baybars. Sultan Baybars. Memlükler idi. Memlükler. Onlar Fatimiler var. Fatimiler var idi. Sonra Eyyubiler. Sonra Memlükler. Memlükler kul demektir. Yani hizmet edilir. Memlük. Yani ki mülklü. İnsan da ama sen onların mülküsü. Memlükler de Türkçesi. Birinci sənime gedir. Açıq mən o 18-ci əsrdən asasın Misir muhtariyyət kimdə idi, Osmanlı daxilində. Yox, bax, onlar gəlir tamamilə məmlüklərə son qoyur. Səlim gəlir tamamilə məmlüklərə son qoyur və oradan statusu götürür, xəlifəlik statusu götürür. Amma sonradan Səlim öləndən sonra, orada idarəçiliyi zəifləyəndən sonra Misirə müstəqillik verməyə çalışanlar muhtariyyət, məsələn, İngilislərin baskısı ilə olur muhtariyyət məsələsi, məmlüklərə gətirilir. Acizə Napolyon gələndə 98-də İngilislər idi də. Yaxşı. Teymurlar inzibati cəhətdə nəyə bölünmüşdür? Uluslara bölünmüşdürlər, doğrudur. Bəs uluslara bölünən başqa hansı bir yer var? Moğol. Teymurlar dedi. Bir şey soruşum sizdən. Teymuri Osmanlı ilə mübarizə aparır. Bəli, 1302. Fetret devrinə girdi. Bizans Osmanlı ilə mübarizə aparır. Bəli. Alban Osmanlı ilə mübarizə aparır. Səfəvi Osmanlı ilə mübarizə aparır. Qarabağlı Osmanlı ilə mübarizə aparır. Xeyr. Qarabağlı Osmanlı ilə mübarizə aparır. Yaxşı. Bəli, bu qədər. 1408-də Teymurlar qovur bir dəfə Azərbaycanı. Səbəb.